Noyabrın 7-sində Sumqayıt Dövlət Universitetində Zəfər gününə həsr olunan tədbir keçirilib. Tədbirdə Zəfərin rəngi adlı fotosərgiyə baxış keçirildi, Azərbaycan Respublikasının dövlət himni səsləndirildi və video çarx nümayiş olundu. Universitetin rektoru Rüfət Əzizov çıxış edərək Zəfər günü münasibətilə iştirakçıları təbrik etdi. Bildirdi ki, ümumilli lider Heydər Əliyevin siyasi xəttini və ideyalarını uğurla davam etdirən Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin qətiyyəti və rəhbərliyi ilə 44 günlük vətən müharibəsində torpaqlarımızı azad edən şanlı Azərbaycan ordusu xalqımıza möhtəşəm zəfər günü bəxş etdi. Rüfət Əzizov onu da qeyd etdi ki, zəfər bayramının artıq 3 ili tamam olur. Amma bu dəfəki zəfər bayramının əvvəlki 2 ildə keçirdiyimizdən böyük fərqi var. Fərqi ondadır ki, tarixi zəfərimizdən 3 il sonra 8 noyabrda Azərbaycan ordusu Xankəndidə hərbi parad keçirəcək. Bütün bunlar tarixi uğurlardır və onların müəllifi də Prezident İlham Əliyevdir. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov çıxış edərək, Müzəffər Ali Başkomandana xalqın inamından, müdrik siyasətindən söz açdı. Qeyd etdi ki, torpaqlarımızın düşmən işğalından azad edilməsi ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrilib. Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Sumqayıt Şəhər Baş İdarəsinin rəisi General-Mayor Natiq Qarayev çıxış edərək, 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandanın qətiyyəti, xalqımızın sarsılmaz birliyi və əsgərlərimizin qəhrəmanlığı sayəsində əldə etdiyimiz zəfərə gedən yoldan Azərbaycan dövlətinin şəhid ailələrinə və müharibə iştirakçılarına diqqət və qayğısından danışdı. Tədbirdə 44 gün davam edən və Qarabağda daxil olmaqla işğal altındakı ərazilərimizin qaytarılması ilə nəticələnən vətən müharibəsinin parlaq səhifələrindən, həmin günün Azərbaycan xalqının iftixar və qürur gününə çevrilməsindən bəhs edən Oyuncaq Möcüzəsi adlı tamaşa nümayiş olundu. Tədbir ədəbi bədii kompozisiya və konsert proqramı ilə yekunlaşdı. Şəmistan Fikrətli Elbrus İsmayılov bu gün informasiya proqramı üçün.